mütəmadi olarak 17 ay 25.049 manat pul ödəmişəm. Buna baxmayaraq mənim qızıllarımı mənimsəyiblər, dələduzluq yolu ilə mənimsəyiblər. Hədə qorxu gəlirlər. Gəncə şəhər polis idarəsinin tədqiqatçısı Elxan Əsədov qərar çıxartdı ki, bu mülkü işdir. Kanalımıza Goranboy rayon sakini Yuri Qasımov müraciət edərək bildirir ki, 2019-cu ildə o lombardlardan birinə qızıl qoyaraq kredit götürüb və hər ay vaxtı-vaxtında ödənişlərini edib. Buna baxmayaraq ona qarşı dələduzluq edildiyini və qızıllarının mənimsənildiyini bildirir. O əlavə edir ki, qızıllarını istədikdə ona qarşı hələ qorxu gəliblər. Aidiyyatı qurumlara müraciət etdikdə isə müraciətləri nəticəsiz qalıb. Vətəndaş kanalımız vasitəsilə ölkə rəhbərliyinə və aidiyyatı qurumlara müraciət edərək köməklik göstərilməsini xahiş edir. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Goranboy rayonu Dəlmətli şəhərində hal-hazırda yaşayıram. Orada doğulub böyə başa çatmışam. 2019-cu ilin may ayında 520,8 gram brilliant qızılları qoyub Gəncə şəhərində yerləşən Sel Lombard'dan kredit götürmüşəm 44%-lə. Mütəmadi olaraq 17 ay 25.049 manat pul ödəmişəm. Buna baxmayaraq mənim qızıllarımı mənimsəyiblər, dələduzluq yolu ilə mənimsəyiblər. Sel Lombard'ın rəhbər işçiləri Əliyev Şirxan Sərxanoğlu, Əliyev Sərxan Rasimoğlu və Tural Hacıyevdir. Bunları mən dəfələrlə yanında olmuşam. Bunlar məni hədələyirlər. Mən buna görə də Gəncə Şəhər Baş Polis İdarəsinə şikayət verdim. Yanvar ayında məni qəbul elədilər. Üzləşmə oldu, bütün izahatımı aldılar. Buna baxmayaraq, onlar mənim əmlakımı mənimsəyib və geri qaytarmadılar. Çünki hədə qorxu gəlirlər. Gəncə Şəhər Polis İdarəsinin tədqiqatçısı Elxan Əsədov qərar çıxartdı ki, bu mülkü işdir. Mənim verdiyim qərarı heç nazirim də ləğv edə bilməz. Bundan sonra bunlar hədələri mənə başladılar ölümlə hədələməyə, üzümə adam qoymağa. Qərar verdi ki, mənim qərarımı heç nazirdə ləğv edə bilməz. Bundan sonra mən Gəncə Şəhər Prokurorluğuna şikayət elədim. Gəncə Şəhər Prokurorluğunun müstəntiqi Rəşad Qasımov məni qəbul elədi. Başladı mənə hədə qorxu gəlməyə. Mən buna bildirdim ki, mən Yeni Azərbaycan Partiyasının qocaman üzvlərindənim, vəsiqəmi çıxartdım, baxdı vəsiqəmə, dedi ki, bu vəsiqədən mən istəyirsən sənə 100-ünü pulla alım verir. Mən də ona cavabında dedim ki, mənim partiyam satılmır. Dedi ki, et nə bilirsən, ged elə. Mənim qərarımı heç kim ləğv edə bilməz. Nə prezident, nə baş prokuror mənim verdiyim qərarı ləğv edə bilməz. Bundan sonra mən şikayətləri başladım eləməyə. Çıxdım Gəncə Şəhər Prokuroru Azad Qarayevə, mən rəsmi şəkildə telegrama vurdum ki, məni qəbul eləsin. Qəbul elədilər, dinlədilər məni, başladı deməyə ki, sən düzdürsən, get nə bilirsən, elə sənin gecikmələrin olubdur. Sonra Gəncə şəhərində tədbir olanda Kəpəz kanalında mən baxdım ki, məni qəbul eləyən insan Gəncə Şəhər Prokuroru Azad Qarayevdir. Onun köməkçisi Nihat Telmanoğlu Əmirli olubdur. Özünü Gəncə Şəhər Prokuroru kimi qəbul edir. Mən bundan sonra başladım bütün Bakı şəhər prezidentə, birinci vise prezidentə, baş prokurora, Daxil İşlər Nazirliyinə, Dövlət Təhlükəsizlik Nazirliyinə mən telegramalar vurdum. Mən prezidentdən xahiş edirəm ki, mənim ailəmin təhlükəsizliyini təmin eləsinlər, göstəriş versin cənab Daxil İşlər Naziri Vilayət Eyvazı var. Göstəriş versin, mənim ailəmin təhlükəsizliyini təmin eləsinlər. Çox-çox xahiş edirəm. Bax, 320 dənə telegramalar, məktublar yazmışam. Ancaq bu yenə də qalır. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq.